İlk öncə Azərbaycan Respublikasında yaşayan vətəndaşları bayramınızı təbrik edirəm. Deməli, D18 hərəkatı ilin cümhuriyyətçisi mükafatını 2013-cü ildə təsis edib və bu mükafat cümhuriyyət dəyərlərini və prinsiplərini qoruduğu və daşıyan adamlara verilib bu vaxta qədər. İlin cümhuriyyətçisi ilk öncə İlqar Məmmədov, İntiqam Əliyev, İlkin Rüstamzadə, Seymur Həzib və Yalçın İmayanov layiq görülüb. Bu il D18 hərəkatının idarə heyətinin üzvlərinin yetkinliklə səs vermə çoxluğuyla Tofiq bəy Yaqublu seçilib və Tofiq bəy Yaqublu bir mübarizə simvoludur və hər zaman öz ardıcıl və səmimi mübarizələrlə seçilib. Ona görə bu il biz həbsdə olan Tofiq Yaqubluya bu mükafatı vermişik. İlk öncə xoş gəlmişsiniz və bugün gözəl gündür, hər 28 May Cumhuriyyət günüdür. Eyni zamanda sizin təşəbbüsünüzlə D18 hərəkatı bu yer Tofiq Yaqublunu ilin cumhuriyyəti elan edir və səs vermədə siz özünüz də bilirsiniz ki, yetkinliklə Tofiq Yaqublunun seçilməsi doğrudan da bizim üçün çox sevinçlidir. Siz kənardan necə görürsünüz bilmirəm, ama Tofiq Yaqublu ən azı mənim atam olduğu üçün mənim üçün çox əzizdir, çox doğmadır və ona verilən hər bir diqqət, qayğı, dəstək mənim üçün daha çox önəmlidir. Özdəki belə bir dönəmdə, onun həbsdə olduğu bir dönəmdə. Çox sağ olun, bir daha təşəkkür edirəm ki, dəstəyinizə görə, mükafata layiq gördüyünüzə görə bir daha hamıza təşəkkür edirəm. Minnətdaram, eyni zamanda bayramınızla mübarək. Çox sağ olun. Çox diqqət yetirdiyinizə görə, mənim üçün özəl bir gün oldu. Tofiqi yad etdiyiniz üçün çox sağ olun. Təşəkkür edirəm, hər biriniz. Nigar, Tofiq bəylə bağlı son durum necədir? Bugünə məlumatlar necədir? Səhhəti necədir? Və o bir ara həbsə peridaça buraxmamışdılar. İndi deyəsən buraxırlar. Yəni bu son durumun zəhmət olmasın. Bu karantin qaydalarının yumşaldılması və o penitensial xidmətdə də öz əksini tapıb. Demək belə ki, keçən həftədən artıq sovqat qəbulunu razılıq veriblər və ancaq sovqat qəbulu var. Bilirsiniz ki, o müsaicəli çəkmə müəssisələrində və müəssisələrində və digər başqa müəssisələrdə virusa yoluxma halı olduğuna görə hələ ki, cəri çəkmə müəssisələrində ümumiyyətlə məhbuslarla görüş izni yoxdur, ancaq sovqat qəbuludur. Biz də onu məqbul sayıram ki, indiki dönəmdə onlar daha qapalı yerdə olduğu üçün onların səhhətinə daha böyük təhlükə var. Ona görə əsas odur ki, sovqat qəbul edilir. Çünki məhbus istənilən halda evdən hər bir adama zərur əşyaları lazımdır, paltar lazımdır, evdən ərzaq getməlidir, yəni yemək getməlidir. Özümüz həbs alanların hastalığında olduğunu bilirik və gözəl bilir ki, yəni evdən heç bir sovqat getməsə o məhbus üçün cəri çəkmə müəssisəsində durumu çox yaxşı olmayacaq və çox acınacaq olacaq. Şükür artıq bugün elə yenə sovqat verdik və qəbul elədilər. Ancaq səhhətindəki olan problemlər yenə qalmaqdadır. Çünki əvvəl də dediyi xronik asma xəstəliyindən əziyyət çəkir və sağ qolunda ağrılar var. O son 19 oktyabr mitingindən sonra, işgəncədən sonra o ağrısı daha çox şiddətlənir və hətta həbs olunmamışdan qabaq da və hər gün deyir ki, gecələr mən qolumun ağrısından yata bilmirəm. Biz hazırlaşırdıq ki, həkimə gedək, çünki ödündən əməliyyat olunmuşdu, gözləyirdik ki, müəyyən bir vaxt geçsin, toparlansın, yenidən qolu üçün həkimə müraciət edək. Elə oldu ki, həbs olundu, həbsxana daxilində edək ki, içəridə ümumiyyətlə heç bir tibbi uzaq başı gəlib temperatur ölçə bilərlər, bir də başağa dərman verə bilərlər, yəni tibbi İçərdəki tibbi durumun nə yerdə olduğunu çox yaxşı bilirik. Təəssüf ki, heç bir şey yoxdur. Hələ də ki, ağrıları qalmaqda davam edir. İndi bilmirik, 3 aydan sonra istintaq müddəti bitəcəkmi və yaxud da olur ki, praktikada çox olur ki, istintaq müddəti bitəndən sonra müstəntiq əlavə vaxt istəyir araşdırma üçün. Bilmirik ki, yəni məhkəmə olanda azadlığa çıxacaqmı, çıxmayacaqmı, olar hamısı sual altındadır. Təbii ki, hər şey İlham Əliyevin iradəsindən asıldı, yəni onun əmrindən asıldı. O desə ki, azadlığa çıxmalıdır, çıxacaq, deməsə hələ ki, həbsdə qalacaq. Amma belə bunun əmri çox möhkəmdir, əzimlidir, əhvalı çox yaxşıdır hər dəfə danışanda. O artıq çox şikayətlənən deyil öz durumundan, amma ümumi götürəndə hər şey yaxşıdır. D18 hərəkatı ilin cümhuriyyətçisi mükafatını
Tofi bəy yavrumun layiq görüb. Bizim mükafat 2013-cü ildə təsis olunub, Deon 8 Hərəkat tərəfindən. Və bunu mən əvvəl İlqar Məmmədov, İntiqam Əliyev, İlki Rüstəmzadə, Seymur Həzi, Yalçın İmanova verilib. Bu ildə idarə heyətinin səs vermə yolundan seçilən Tofiq bəyə verilir bu mükafat. Tofiq bəy həmişə mübarizə simvolu olub və öz ardıcıl və səmimi mübarizələ bu mükafata layiq görülür. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Minnətdaram.